milli rəqs sənətimizin sönməz ulduzu. Xalq artisti Xumar Zülfüqarova 1927-ci il noyabrın 15-də Bakı şəhərində anadan olub. Erkən yaşlarından rəqs sənətinə maraq göstərən Xumar xanım 18 yaşında Bakı xoreografiya məktəbini bitirdikdən sonra Dövlət Akademik Opera və Balet Teatrının solisti kimi fəaliyyət göstərib. Rəqslərinin rəngarəngliyi və ahəngdarlığı ilə insanlara böyük mənəvi zövq verən sənətkarımız Üzeyir Hacıbəylinin Koroğlu operası əsasında rəqs qurub, Qara Qarayevin 7 gözəl baletində çıxış edib. Xumar Zülfüqarova istedadını kinofilmlərdə də göstərib. O, Şah İsmail, Aşıq Qərib, Əsli və Kərəm, Leyli və Məcnun operalarında rəqqasə qismində mahircəsinə çıxış etməklə yanaşı, Azərbaycanı bir çox ölkələrdə də təbliğ edib. Bütün həyatını sənətinə həsr edən rəqqas 1950-ci ildə Bakı Xoreografiya Məktəbində pedagoji fəaliyyəti başlayıb və bu illər ərzində o, bir neçə nəsil rəqqas və xoreograf yetişdirib. Müxtəlif beynəlxalq festivalların laureatı olan Xumar xanım 1959-cu ildə əməkdar artist, 1979-cu ildə xalq artisti adına layiq görülüb. Şöhrət ordenli sənətkar yaradıcılığı boyu rəqs sənətimizə əvəzsiz töhfələr verib. Azərbaycan rəqs sənətinin incisi, görkəmli baletmeyster Xumar Zülfüqarova 2017-ci il iyulun 2-sində ömrünün 90-cı ilində vəfat edib. Sevinç Hidayət, Rauf Məmmədov, Mədəniyyət Xəbərləri.